Salam, Qanun üçün gündəlik xəbərlərini izləyirsiniz. Kəmaləddin Heydərovun yeznəsi Dövlət Gömrük Komitəsindən niyə görə uzaqlaşdırıldı? Kəmaləddin Heydərovun başının üstünü qara buludlar mı alır? Bugün bundan danışırıq, günün digər xəbərlərində diqqətinizə çatdırırıq, bizimlə qalın. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan öz səlahiyyətlərini Vitse-Prezident Fuad Oktay'a təhvil verib. Sakinlər ən çox hansı sahələrdən şikayət edir? Birinci dəfə deyir ki, Ermənistanın baş naziri Azərbaycanın daxili məsələləri bağlı yersiz cəfəngiyat açıqlamalar verir. Bunu Azərbaycan Respublikası Prezidentinin mətbuat katibi Azər Qasımov Ermənistanın baş naziri Nikol Paşinyanın Azərbaycan Prezidenti İlham Əliyevin oğlu Heydər Əliyevin silahlı qüvvələrdə xidmət keçməsi ilə bağlı cəfəng bəyanatını şərh edərkən deyib. Birinci dəfə deyil ki, Ermənistanın baş naziri Azərbaycanın daxili məsələləri ilə bağlı yersiz və cəfəng açıqlamalar verir. Əvvəla, bu onu göstərir ki, Paşinyan siyasətdə təsadüfi bir fiqurdur. Beynəlxalq münasibətlərdən xəbərsizdir. Paşinyan Azərbaycanın daxili işlərinə müntəzəm olaraq öz burnunu soxur. Bildirmək istəyirik ki, əgər Azərbaycan Ermənistanın daxili işlərinə müdaxilə etsə, Paşinyan hakimiyyətinin ömrü uzun olmayacaq. Sarkisyan diktatura rejiminin çökməsi buna sübutdur. Sadəcə olaraq indiki şəraitdə Paşinyan rejiminin çökməsi Azərbaycana sərf eləmir. Nə qədər çox Ermənistanda Paşinyan diktaturası davam edərsə, bir o qədər də bu ölkənin problemləri çox olacaq. Növbəti xəbərimiz deyil Ermənistanla bağlıdır. Erməni mətbuatı yazır ki, Azərbaycan tərəfi atışma zamanı 3 şəhid verib. Bu barədə Xarici İşlər Nazirliyi və Müdafiə Nazirliyi bəyanatı özünü çox gözlətməyib. Ermənistanın baş naziri tərəfindən bu cür yalan informasiyaların verilməsi bir daha özünü göstərir ki, Ermənistanın Dağlıq Qarabağ münaqişəsinin həlli prosesində mövqeyi qeyri-ciddidir, ciddiyyətli xarakter daşıyır. Bunu Ermənistanın baş naziri Nikol Paşinyanın güya son 3 gün ərzində Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycanın 3 əskərinin öldürülməsi barədə dediklərini şərh edərkən Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidməti bildirib. Bizim Müdafiə Nazirliyimiz də artıq bu dezinformasiyanı təksib edib. Ermənistan bununla vəziyyətin gərginləşməsinə və danışıq prosesinin pozulmasına cəhd göstərir. ATƏT-in Minsk qrupunun həmsədrləri ölkələri də bunu nəzərə almalıdırlar ki, Ermənistanın bu cür siyasəti nəticəsində danışıqlar prosesi təhlükə altındadır. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan öz səlahiyyətlərini Vitse-Prezident Fuad Oktay'a təhvil verib. Bu barədə rəsmi qazetə qəzetində dərc olunan qərarda deyilir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan öz səlahiyyətlərini Vitse-Prezident Fuad Oktay'a təhvil verib. Bu barədə rəsmi qəzetində dərc olunan qərarda deyilir. Qeyd olunur ki, bu addım Rəcəb Tayyip Erdoğanın Rusiyaya səfəri ilə əlaqədar atılıb. Səfər çərçivəsində Türkiyə Prezidenti Rusiyalı həmkarı Vladimir Putinlə görüşəcək. Sentyabrın 17-sində Bakı Apellyasiya Məhkəməsində hakim Şahin Abdullayevin sədrliyi ilə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin az24saat.org və Xural.com saytlarının bloklanması haqqında müraciətlərini təmin edən Səbai rayon məhkəməsinin qərarlarını qüvvədə saxlayıb. Bu haqda Xural.com saytının baş redaktoru Əvəz Zeynalı açıqlama verib. Xural.com-la bağlı qərar qəbul olunub. az24saat.org saytınla bağlı da qərarda məhkəmə heyəti müşavirəyə gedib. Sadəcə apellyasiya məhkəməsi Səbai rayon məhkəməsinin qərarı bizdə qüvvədə saxladı və sayta girişin məhdudlaşdırılmasını təsdiqlədi. Səbəb kimi heç bir şey göstərmədi. Sadəcə biz danışdıq, çıxışlarımızı elədik. Qarşı tərəfin Rabitə Nazirliyinin əməkdaşları gəlməmişdilər, nümayəndələri yox idi. Məhkəmə bizi dinlədi, sonra getdi müşavirəyə və xeyli müşavirə çəkdi. Sonra da gəldi, dedi ki, Səbai rayon məhkəməsinin qərarı qüvvədə saxlanılsın. Bizim saytın bağlanmasında deməli mən o Səfai rayon məhkəməsindəki çıxışında dediklərimi burada da təkrarladım. Hakimin diqqətinə çatdırdım ki, birincisi yazıların heç bir Xuralın yazıları deyil. İkincisi nazirliyin bizə xəbərdarlığı gəlməyib vaxtında. Üçüncüsü nazirlik məhkəmədən Xural.az saytının məhdudlaşdırılmasını tələb edib. Bizim Xural.az saytımız yoxdur, bizdə Xural.com-dur. Dördüncüsü mən Səbəbə məhkəməsində dedim ki, biz yardımları çatmağa hazırıq. Yəni bütün argumentlərimizi gətirdik, səsləndirdik və hətta mən hakimə dedim əgər bu ona bənziyir ki, apellyasiya məhkəməsinin tamam başqa bir məhkəmə heyətinin çıxardığı qərardan siz məsul tuturuz. Yəni o bizim məsələmiz eyni ilə belədir. Çünki bizə başqa saytlardan götürdüyümüz yazıları, verdiyimiz yazılara görə bizim saytın bağlanma məsələsi gündəmə çıxarılır. Hakimlər çox diqqətlə qulaq asdılar, getdilər, gəldilər və qərar verdilər ki, Səbai rayon məhkəməsinin qərarı qüvvədə saxlanılsın.
Dövlət Gömrük Komitəsində daha bir sensasiyalı dəyişikliklər baş verir. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərova yaxın kadrların, daha dəqiqi onun komandasının Gömrük Komitəsindən uzaqlaşdırılma prosesi son günlər daha da sürətlənib. Belə ki, Gömrük Komitəsinin sədri Səfər Mehdiyev bu dəfə cənab Heydərovun komitədəki ən yaxın qohumunu, yəni başçısının həyat yoldaşı Faiq Şahbazovu İnsan Resursları İdarəsinin rəisi vəzifəsindən uzaqlaşdırıb. Onun yerinə artıq təyinatda olub. Səfər Mehdiyev bu vəzifəni özünün tələbə yoldaşı olan Fərhad Babayevə həvalə edib. Bəzi məlumatlara görə Kəmaləddin Heydərov Gömrük Komitəsinin sədri olmaq uğrundakı mübarizədə Mehdiyevi yox, Bakı Baş Gömrük İdarəsinin sabiq rəisi Vüsal Novruzovu dəstəklədiyindən komitənin hazırki sədri keçmiş şefinə asi çıxıb. Onu da xatırlatmaq yerinə düşər ki, Faiq Şahbazov Gömrük Komitəsinin İnsan Resursları İdarəsinin rəisi vəzifəsinə bir neçə ay əvvəl, ötən ilin dekabrında təyin olunmuşdu. Bundan əvvəl o, Vergilər Nazirliyinin İnsan Resursları Departamentinin baş direktoru vəzifəsində işləmişdi. Lakin Mikayıl Cabbarovun vergilər naziri təyinatından cəmi bir gün əvvəl Faiq Şahbazov həmin vəzifədən istefa vermişdi. Bundan sonra onu Gömrük Komitəsində işə götürmüşdülər. Sakinlər ən çox hansı sahələrdə narazıdır? Hansı sahələrdə olan problemlərin düzəlməsinə ehtiyac var? Paytaxt sakinlərinin fikirlərini dinlədik. İzləyək. Azərbaycanda əsas hansı sahədə problemlər var? Ən böyük problemimiz Qarabağ məsələsidir. Bu müharibədir. Müharibə problemidir. Ən birinci problem, bütün kimi danışdırsan, ən böyük problemimiz odur. Problemin həllində görürsünüz? Problemin həllində mən, məsələn, o dərəcədə bu suala cavab verə bilmərəm ki, mən nə səhər həll edə bilərəm. O, qadir deyil. Deyə bilmərəm nəsə. Onu həllçilər bilər. Azərbaycandakı bütün problemləri dövlət həll edir. Ehtiyac yoxdur indi. Yollar var, prizlər var, körpülər var, şəhər var, yeni qəsəbələr var. Nə istəyirsiniz? Məktəblər tikilir. Yüzlərlə yox, minlərlə təmir olunur. Yüzlərlə yox, minlərlə. Azərbaycanda əsasən hansı sahədə problem görürsünüz? O təhsilin biraz genişləməyə daha mövzusu lazımdır. Biraz zəifçilikdir. İş sahədə biraz o sahədə biraz genişlənməlidir. Çünki gələcək nəsil üçün bu mövcuddur, vacibdir. Başqa da ki, nə bilim, zaman axarının öz axarının gedir. Problemin həlli nədə görürsünüz? Problemin həlli insanların düşüncə təfəkkürü, yəni bir-birinə münasibəti, istiqanlığı biraz zəifdir. Və o geniş olsa, o birisilər də öz yerinə gedəcək. Ümumiyyətlə, özüm tələb olduğuma görə təhsil sahəsindəki problemlər daha çox gözə çarpır mənim üçün. Mənə elə gəlir ki, hər sahədə problemlər var. Önəmli olan onları aradan qaldırmağa çalışmaqdır. Təəssüf ki, bizdə bu sahə ilə bağlı, yəni problemləri aradan qaldırmaq, həll yolunu tapmaqla bağlı heç kəs çalışmır. Yalnız sıravi insanlardır ki, problemləri həll eləməyə çalışırlar. Hansı ki, bu sahədə məsul olan şəxslər o qədər də fikir vermirlər. Məncə, daha çox təhsil və səhiyyə sahəsinə önəm verilməlidir, amma yəni, lazım olan önəm verilmir. Problemlərin həllində görürsünüz? İşə məsuliyyətlə yanaşmaq, insan həyatına önəm vermək, vətəndaş hüquqlarının qorunmasına önəm vermək və yəni dediyim kimi ən önəmli məsuliyyətli olmaq. Məncə bu punktlar kifayət eləyər. Azərbaycanda problem demək olar ki, o qədər də yoxdur. Müəyyən problemlər var, yəqin ki, o da zaman kəsiyində onlar da həll olunar. Kiçik problemlərdir. Məsələn, hansı kiçik problemlər? Kiçik problemlər odur ki, bəzi qalan yollarda asfaltlama problemləri. Belə də böyük problemlər görmürəm. Əsasən, amma belə
Əsasən indi yeni dövlətdir, yeni qurulmuş dövlətdir. Bütün sahələrdə problemlər ola bilər. Yəni belə konkret hansısa bir sahənin adını qeyd edə bilməyəcəm. Problemlərin həlli nə biliyorsunuz? Problemlərin həlli daha çox vətəndaş cəmiyyətinin maariflənməsində görürəm. Bu günə olan xəbərlərimiz bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.